Azərbaycanın 12-13 sentyabr tarixlərində çətin dağ reliefində həyata keçirdiyi antitəxribat əməliyyatı müxalif kəsim və bəzi tanınmış rəy liderləri tərəfindən qınandı. Onlar iddia etdilər ki, Azərbaycan ordusu Ermənistan ərazisinə girib və bu işğaldır. Öz ölkəsini və ordusunu qınayan, suçlayan bu cür səbatsızlara, erməni dəyirmançılarına cəmiyyətimiz və dövlət yetkilileri tutarlı cavab verdilər. Bildirildi ki, Azərbaycan ordusu şərti, delimitasiya və demarkasiya olunmamış sərhədlərimizdəki bir sıra ərazilərdə yerləşən hərbi hədəfləri vurub. Buna səbəb həmin ərazilərdən Azərbaycan ordusunun sərhəd məntəqələrinə, postlarına zərbələrinin yağdırılması olub. Ermənistan tərəfi açıq-aydın şəkildə ordumuza qarşı təxribat edir. Əskərlərimizin həyatına təhlükə yaradır. Məhz belə təxribatlar nəticəsində 12-13 sentyabr tarixlərində çoxsaylı şəhidimiz oldu. Məhz bunlardan sonra Azərbaycan ordusu hərəkətə keçib, cavab xarakterli əməliyyat hazırlayıb və yalnız legitim hərbi hədəfləri vurub. Əməliyyatlar beynəlxalq hüquq normaları çərçivəsində aparılıb. Əks halda BMT-nin Təhlükəsizlik Şurası daxil bir çox beynəlxalq qurumlar vəziyyətə müdaxilə edər, Azərbaycana qarşı sanksiyalar tətbiq edərdilər. Bəs vətəndaşlarımız necə? Antitəxribat əməliyyatlarına necə baxırlar? Azərbaycan ordusuna yönəlik bu cür iradlara münasibət necədir? Daxil olmayıb baxır Ermənistan ərazisinə. Prosto müdafiə olunur öz torpaqlarını qorumaq üçün. Onlara qarşı, onlar təxribat törədirlər, bunlar da onlara qarşı öz deməli, silahlarını istifadə edib, onları yer oturdurlar. Düzdür, Ermənistan tərəfində çoxlu Amerika, Fransa pasiyanlı olaraq kömək eləyir. Bizim də borcumuz odur ki, öz torpaqlarımızı qoruyaq. Zəngəzur bizimdir, olub ömrü boyu. 1923-cü ildə veriblər Ermənistana, Sovet İttifaqı dövründə. İndi o bizim tarixi torpaqlarımızdır. Daha önce onun əlavə Dağlıq Qarabağ özü bizim torpağımız olur. İndi xarici güclərdir, hamısı onlara kömək edirlər. Biz de məcburuz ki, öz torpaqlarımızı qoruyaq. Azərbaycan hələ öz torpağına gedib çatmıyor. Onu bilsin, xəritəni götürsün, oxusun, baxsın, ondan sonra danışsın. Azərbaycan heç kimin torpağını işğal etməyib. Öz əzəli, əbədi torpağındadır. Bizim heç bir ülkənin ərazisində gözümüz yoxdur, olmayıb. Erməni bineyi qədimdən bizim torpaqlarımızı işğal eləyib, bizim cəmaatımızı qırıb, uşaqlarımızı öldürüb. Hamı bilir, hamı susur, bizim üstümüzə yıxırlar. Bizim torpağımızda oturub, özləri də şər atırlar bizə ki, bizim torpaqlar, biz işğal eləmişik onların torpaqlarını. Bütün o torpaqların hamısı bizim torpaqlarımızdır. Özləri bilmirlər. İqır Karetçinka çıxış elədi, dedi, vaxtı gəlib 5-6 saat bunları baş-başa buraxmaq. Bilmirlər onları kim gətirib bura. Özləri bilirlər, özləri bilirlər ki, onları buraya gətirənlər kimlərdir, kimlərin şeyinlə gəliblər, oturublar burada. Allah yardım eləsin bizə. Demarkasiya, delimitasiya prosesi qutarandan sonra bu məsələlərə aydınlıq gətirmək olar. Hələ məlum deyil ki, kimin torpağındadır. Ona görə düşünürəm ki, hələ ki Azərbaycan ordusunun irəli getməyə hələ bir xeylax ərazisi var. Respublika Prezidenti İlham Əliyev çox gözəl buyurdu ki, nə qədər ki sərhədlər müəyyən olmayıb, heç kim bunu iddia edə bilməz ki, Azərbaycan Ermənistana daxildir. Çünki Ermənistanla Azərbaycan arasındakı sərhədlər hələ də məlum deyil. Əməliyyatların təəssüf ki, davam etdirilməsi vacib hal kimi görünür. Çünki nə qədər Azərbaycan tərəfi sülhlə məsələni bitirmək istəsə də ermənilər sülhə gələnə oxşamırlar. Ona görə əməliyyatlar sona qədər davam etməlidir ki, ermənilər tam artıq vəziyyəti dərk eləsinlər, başa düşsünlər ki, artıq Azərbaycana qarşı heç bir əks hücum, əks əməliyyat və s. mümkün deyil. Mən özüm İrəvanın özündənəm. Halbuki İrəvanda erməni olmayıb. O bizim torpağımızdır, dədə-baba torpağımızdır. Nənələrimiz, babalarımız, mən eşidəli, biləli, bizim torpağımız orba. Xaricdən, oradan buradan gətirib ermənilər yığıb oraya, ermənləşdirdilər. Sonra da bizim dalımızdan dəydilər, 88-ə çıxartdılar Rusun köməyi ilə. Onların torpağı olmayıb, gəlmə qaraçılardılar, onların torpağı olmayıb heç vaxt. İndi də bilmirlər hansı böhtanlar deyib, özlərinin yerlərini möhkəmlətsinlər. Möhkəmlənə bilməzlər, çünki onların torpağı olmayıb. Olmayacaq Azərbaycanın onların torpaq. Torpaq bizimdir. Mənim öz atamın evini indi çəkirlər, veriliş çəkirlər, televiziyada verəcəklər. Ermənilər
nə boyda ev eşi idi, belə neçə mərtəbəli, neçə 8-10-12 otaqlı evlər idi. Biz 10 uşaq olmuşuq ailədə, böyük evlərimiz var idi. Atamız ustaydı, özü dikmişdi, yaratmışdı. Həmin evləri ermənilər yandırdılar, külə döndərdilər. Düşünürəm ki, haqq savaşımızdır bizim. Biz haqq istəyirik, düzgünlük istəyirik, müharibə istəmirik, öz torpağımızı istəyirik. Heç kimin sərhədində soxulmamışıq. Bundan sonra da iddiamız yoxdur. Hər şeydən öncə bu Azərbaycan xalqının iradəsinin əleyhinə getməkdir. Onun maraqlarının əleyhinə getməkdir və Azərbaycan dövlətini siyasi şantaja məruz buraxmaqla bizi istəməyən qüvvələrin əlinə dəstavuz vermək deməkdir. Məsəl ondadır ki, Azərbaycan erməni təxribatlarına cavab verməsə, ermənilər yenidən bizim vətəndaşları, əskərlərimizi, ordumuzu qətlə yetirəcəklər. Belə olan halda hər bir azərbaycanlı Azərbaycan dövlətinin yanında olmalıdır. Çünki erməni təxribatı, erməni işğalçılıq siyasəti Azərbaycana qarşı münasibətdə təkcə iqtidarı və yaxud təkcə bəlli bir təbəqəni hədəfə almır. Elə o müxalifət liderlərinin ordumuzda olan şanlı əsgərlərinə qarşı da cinayət törədir. Azərbaycandan kənarda yaşayan o azərbaycanlıların da yaxınlarına, qohumlarına, qandaşlarına, soydaşlarına qarşı cinayət törədir. Onların yaşamaq hüququnu əlindən alır. Ən azı bu məntiqə görə Ermənistan-Azərbaycan münasibətlərində mövqe ümumilli olmalıdır və vahid olmalıdır. Belə çıxır ki, xaricdəki təmam qüvvələr və bəzi müxalifət partiyaları müstəqil deyillər. Onlar idarə olunurlar və xaricdəki mərkəzlərdən direktiv alırlar. Bu da çox aydın görünür. Çünki bir hadisə törənən zaman həmin adını sadaladığımız Milli Şura üzvləri, müxalifət liderləri, bəzi müxalifət liderləri və dediyimiz o blogerlər, xaricdəki video kanallara sahib olanlar eyni anda, eyni tezislərlə və eyni mövzu ilə Azərbaycan dövlətinə qarşı hücuma keçirlər. Bax, bu çox açıq şəkildə göstərir ki, bunlar Azərbaycana qarşı təşkilatlanmış xüsusi qüvvələrdir və Azərbaycanın maraqlarına zərbə endirməklə məşğuldurlar. Ona görə də bu yol verilməzdir. Mən deyim, bax, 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 bax